Sumqayıt şəhərində 14 mərtəbə kimi tanınan yaşayış binasında yanğın hadisəsi baş verib. Hadisə şəhərin 45-ci məhəlləsində ev 14 Əliyev Anar Bəhruz oğluna məxsus 3 otaqlı mənzildə qeydə alınıb. 14 mərtəbəli binanın 10-cu mərtəbəsində baş verən yanğın zamanı ümumi sahəsi 58 kvadrat metr olan mənzilin 20 kvadrat metri əşyalarla birlikdə yanıb. Əraziyə yanğın söndürənlər cəlb edilib və yanğının digər ərazilərə keçməsinin qarşısı alınıb. Mənzilin 2 otağı yanğından mühafizə olunub. Hadisə zamanı evdə bir xanım və az yaşlı uşaq olub. Qeyd edək ki, əraziyə cəlb olunmuş Sumqayıt şəhər polis idarəsinin postpatrol xidməti taboru əməkdaşları tərəfindən 9 yaşlı Ayla Əliyeva və 30 yaşlı Sümbül Əliyevanın həyatı xilas edilərək Sumqayıt şəhər təcili tibbi yardım xəstəxanasına yerləşdirilib. Mənzillərdən 15 nəfər bina sakini isə təhlükəsiz əraziyə təxliyə olunub. Biz yatmışdıq. Biz bir də gördük ki, tüstü bürüyüb evi. Uşaq yaxşıyam biraz. Yuxarıdan polislər xilas ediblər yəni. Mən evdən qaçdım, getdim qonşunu çağırdım, sonra mən özüm qaldım aşağıda, polislər padezdən çürdülər aşağı. Səni xilas elədilər, indi özü necə hiss edirsən? Yaxşı. Biz aşağıda xalça yuyurduq, bir də baxdıq ki, tüstü çıxır oradan. 6-cı mərtəbədən 14-ə qədər tüstü demək bürümüşdü hər yanı. 14-dən aşağı düşə bilmədik tüstüyə görə. Təzdən qayıtdıq bir də aşağı həyətə, baxdım ki, həyətdə milis bu uşaq qucağında qaçırır. Sonra mən də bunun dalınca qaçanda gördüm, bir milisdə onun qolun salıb boynuna, bir qolun da onun ortasına sümbülün. Xüsusilə vurğulayaq ki, tüstüdən zəhərlənmiş iki nəfərin həyatını xilas edən Sumqayıt şəhər polis idarəsi əməkdaşları da hadisə zamanı xəsarət alıb. Onlar öz peşə borcunu ləyaqətlə yerinə yetirərək, həmçinin həyatlarını təhlükəyə ataraq Ayla Əliyeva və Sümbül Əliyevanın həyatlarını xilas ediblər. Polis idarəsinin növbətçisindən əsasən məlumat aldıq. 14 nömrəli binanın 10-cu mərtəbəsində yanğın hadisəsi var. Dərhal biz ora yaxınlaşdıq, evin içində olan qadın və uşaq var idi. Biz də dərhal kömək məqsədindən dərhal yuxarı qalxdıq. Bir qadını mən götürdüm və dərhal postacı yoldadım Əli Bəxtiyar. Az yaş uşağı da o götürdü və dərhal aşağı düşən zaman bizi tüstü boğduğuna zəhərlənmə baş verdi bizdə, özümüz də bilmədən. Və həmin qadın və uşağı təcili aşağıda həyətdə gözləyən təcili tibbi yardıma əyləşdirdik. Efirdədilər ki, yanğın var, yaxınlaşın 14 mərtəbəyə, Nəriman küçəsində. Yaxınlaşdıq ora, gördük millət yığılıb 10-cu mərtəbədə yanğındır. Elə pilləkənin suyunda, xan suyunda elə özümü ıslatdım bir damcı. Dəsmalı ıslatdım, tutdum burnuma, çıxdım. Girdim evə, qapının ağzında ana var idi, 2 nəfər idik. Girdi heç nə, qadın elə qapıdan tutul qalmışdı özündə, yaxşıdı. Napanikim götdü bunu, girdim heç nə, uşağı götürdük. Elə dəsmalım sulu tutdum uşağın ağzına, uşağı çıxartdım içərdən. Biz polis yer, bizə heç nə olmaz. Əsas odur ki, ana ilə bala qutardı. Yenə öz evinə, öz ailəsinə qovuşacaq. Xəstə Əliyev Bəxtiyar Arif oğlu 11:40-da daxil olub xəstəxanaya tüstüdən boğulma və zəhərlənmə diaqnozu ilə polis işçisidir, vətəndaşları xilas edərkən zəhərlənibdir. Reanimasiya şöbəsinə yerləşdirilib, yardım göstərilib, hal-hazırda vəziyyət orta ağır qiymətləndirilir. Məlumat üçün bildirək ki, yanğının baş vermə səbəbi aparılan araşdırmalardan sonra məlum olacaq. Gülü Əliquliyeva, Elbrus İsmayılov, Dünya TV.